Şömert'e de. Etihadda olan Gizir Məmmədov Nazım Elmanov. Azərbaycan Respublikasının silahlı qüvvələrində 23 il xidmət eləmişəm. İlk xidmətim olub Xüsusi Təyinatlı hərbi hissədə. 11 il orada xidmət eləmişəm. Qalan xidmətimi müəyyən hissəsini ön xəttdə, müəyyən hissəsini də qoşun kəşfiyyatında xidmət eləmişəm. Vətən müharibəsində isə Xüsusi Təyinatlı qüvvələrlə Xüsusi Təyinatlı hərbi hissənin tərkibində döyüşə girmişəm. Mən hərbiçi olmaqda mənim bir məqsədim olub ki, düşməndən Azərbaycan Respublikasının itirilmiş torpaqlarını azad eləmək üçün canımdan qanımdan keçim. Həmişə təlimlərdə, hətta poligonda biz silahlardan atəş açanda qabağımızdakı hədəfləri düşmən kimi görüb nifrətlə ona atəş açırdıq. ...2016 ildə aprel ayının birində başlayan müharibə düşmənə ağır zərbələr vurdu. Həmən vaxtı mən Seysulan və Talışkən istiqamətində döyüşdüm. Orada düşmənə lazımın qədər zərbələr endirdi, müəyyən postlar alındı, qələbə bizim oldu. Nəhayət, sentyabrın 27-si müharibə başlayanda biz hər şeyə hazır idik. Çünki biz neçə illərdir buna hazırlaşırdıq. Birinci işğal olunmuş torpağa ayağımızı qoyanda vətən uğrunda deyib irəli getdik və məqsədimizə nail olduq. Düşmənin necə öz onlara tapşırılmış postları necə qoyub qaçırdılar, məhv olurdular. Biz inamla öz dədə-baba torpaqlarımızı düşməndən qarış-qarış azad eləyə-elə qədim Şuşa şəhərinə biz ayağımızı qoyduq. Bu döyüşlərdə düşmənin necə hiləgər olduğunu bir daha şahid olduq. Hətta düşmən görürdü ki, məğlub olur, ağ bayraq qaldırırdı. Ağ bayraq qaldırırdı, silahlar dayanırdı. Çünki düşmən ağ bayraq qaldırıb. Biraz yaxınlaşırdın, başlayırdı atəş açmağa. Nə ağ bayrağına inanmaq olurdu, düşmən hiləgərdi. Bizim xüsusi təyinatlı mənsublarımız var ki, hansı ki, onlar artıq ehtiyata buraxılıblar. Onlar özləri də gəlmişdi həmən döyüşlərə. Arxa cəbhədə kömək göstərirdilər, təminatı gətirib çatdırırdılar vaxtı-vaxtında, kömək edirdilər. Onlardan Lalayev Elşən, Kərimov Rövşən, Heydərov Vüqar, Babayev Anar. Bax, bu yoldaşlarımız canla başla bizə orada köməkliklər göstərdilər. Hansı ki, onlar artıq ehtiyata buraxılmışdılar. Daxili qoşunların xüsusi təyinatlarından zabitlər var idi. Hansı ki, onlar indi bir dəqiqə hal-hazırda polis vəzifəsində çalışırlar. Bu insanlar hamısı müharibəni keçdilər. Biz borcluyuq şəhidlərimizə, hansı ki o şəhidlərin qanı ilə torpaqlar alındı. Canlı şahidiyəm ki, bizim şəhidlər necə şəhid oldular. Yaralandılar, ağır yaralandılar da belə silahlarını yerə qoymadılar. Yəni onlar döyüşə-döyüşə şəhid oldular. Bizim həkim var idi, Namiq, baş leytenant. O özü yaralandı Şuşaya girəcəkdə, qolundan yaralandı. Tək əlinə döyüşçülərə sarğı qoyurdu. Cəbrail istiqamətindən biz döyüşə girdik Maralyan kəndinə. Maralyan kəndində orada əmr tapşırı qaldı, istiqamət Şuşa. Orada düşmənin mövqeyləri var idi. Kəndlərin qabağında səddi yara-yara biz nəhayət çatdıq Qırmızı Bazar istiqamətində. Qırmızı Bazar istiqamətində ağır döyüşlər oldu. Aldadıcı fənlə Şuşanı biz götürdük. Düzdür, bizim şəhidlərimizin qanı bahasına götürdük. Dağlarla, dərələrlə getdik. Hansı ki, ora insan ayağı dəyməyən yerlər idi. Düşmən gözləmirdi ki, biz oradan gələcəyik. Belə Şuşa işğaldan azad olundu. Müharibə bitmişdi, amma düşmən öz qruplaşmalarını, terrorçuları yerləşdirirdi ora.
Bu düşmana yenə də dərs olmadı, çünki onlar hiləgərdilər. Sivil paltarı geyinib meşələrə girirlər, meşələrdə silahlarını gizlədirlər, sonra oradan götürürlər o silahları, bizim 2-2, 3-3 gedən əskərlərimizə hücum edirlər. Biz bir kəndi götürəndən sonra ikinci kəndə girdik, Qubadlı dağlarından keçdik, gəldik kəndin qabağına, uca onlar tamam mövqeyi qurmuşdular, yüksəklik olardıydı. Bizim xüsusi təyinatlı qüvvələr terrorçu qruplaşmaların məntəqələrini aşkar edib, zərərsizləşdirib 62 nəfərin əsir götürdü. Təyinatlı bütün verilən tapşırıqları dəqiq yerinə yetirməlidir, sözsüz yerinə yetirməlidir. Təlimlərdə fəal iştirak eləməlidir. Silah və texnikanı mükəmməl öyrənməlidir, bilməlidir. Təyinatlı olmaq üçün ən başlıca, ən birincisi nizam və intizamdır. Həm vətəndaş üçün, həm hərbiçi üçün, döyüşçü üçün vətən namus, qeyrət deməkdir. Bu gün də hər an Ali Baş Komandan döyüş əmri versə, öndə mən öz vətənim uğrunda, devlətim uğrunda döyüşməyə hər an hazıram. Son damla qarmazan, canmazan. Naş üstünde var, naş.